Deməli, bu qədim, çox qədim adamlardan biri də rəhmət Səədi Şirazıdır. Səəd ibn Zəngin adı ilə götürüb özünə təxəllüsü. Deməli, bu adam 30 yaşına qədər Tullab deyəndə də mənası elə bilir ki, Tullab nəsə başqa sözdür, tələbə mənasını verir. Bəs dərs verənim. 30 yaşına, 30 yaşına qədər. 30 yaşına, 60 yaşına ecən dünya səyahətində olur. 60 yaşında qeydib öz vətəni Şiraza qazı təyin olunub orada. Və 100-ə yaxın yaşına ecən qazı işləyib. Axırıncı 4-5 ilini Şirazın yanında bir xanagah vardı, mağara. Orada qalırdı. Evdən bunun üçün ehtiyac nə vardı, gedirdi evdən. Dün təkidi nə olmuşdu? Yaşlı kişi adamdır. Onun həqiqətən adı Gülistanı bir neçə yüzyıl ərzində cəmaatın Mədəzə Sələmin fars dili öyrənmək üçün gözəl bir mənbə olub. Bəli. Kim Riyafirazdan filan gəsdik, Gülistanı çıxıb ayrı. Bəli. Çünki fars dilinin ən gözəl incəlikləri orada həkk olunub. Qustanı da var, Gülistanı da var. Abdəni qədəliyyəti var. Bəli. Bəli. Ancaq onlar öz yerində. Amma belə böyük Cahanşumun əsərləri beləcəsinə. Düzdür, hətta Şəhmə də bu vaxtı ikən qədirdə, hindi qalmıyor beləcəsinə, vaxtı ikən mollanın yanına şagird aparanda Quran dərsi keçsin onu ilə o dövrlərdə, qədimdə belə olur. Hə, o zaman da molla iki dənə ona dərs keçir, Səədi Şirazının Gülistanı ilə Bustanını bilməsə ona Quran dərsi keçmirdi. Əvvəl bu Gülistandan keçirdi. Özü də əzbərlədirdi ona Gülistan. Çünki Gülistan, Səhədinin Gülistanı ibrət, nəsihət, hikmət, üçdən şey üstə qurulub əsasən. Ona görə keçirdi ki, sən Allahın kitabını oxuyacaqsan, Quranı oxuyacaqsan, ibrətli olsun, hikmət biləsən, əxlaq biləsən, ədəb biləsən, ibrətamiz ədəb, əxlaq qaydalarını biləsən ki, bu Quranı sonra hörmətdən salmayasan. Ona görə də gör nə qədər Səədinin əsərlərində güc olub ki, Quran-ı Kərimlə yanaşı mədrəsələrdə Səədinin Gülistanını, Bustanını bir də ki, ondan sonra Quran-ı Kərimi dərsini keçərdilər. Bir də onu demək istəyirəm ki, evlərdə, mənim yadıma gəlir 55 il, 60 il bundan qabaq, evlərdə baxdıkən Qumru Dərbəndinin əsərləri oxunurdu. Bir də Muxtarnamə əsəri. Yaşlılar yığışırdılar bu həftə, filan kesimlərdə. Bir nəfər oxuyurdu Muxtarnaməni hamı qulaq asırdı ki, Muxtar İmam Hüseynin qatillərinin intiqamını alıb. Bir nəfər də Qumru Dərbəndinin, başqa hissəsi də bu idi mövzuda olan da, Qumru Dərbəndinin Kəbəla müsibəti əsərindən hissəsi oxuyurdu. Bax, bu cür olurdu. Allah Allah, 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 Allah,